Salam aleykum xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Evdən çıxmışkən elə maşlağa molada gəldim. Biraz kiçik alış-veriş etmək istədim. Taxta qaşıqlarım qaralıb xanımlar. Taxta qaşıq almaq istəyirəm. Maşallah hər ölçüdə, hər formada var. Qiymətləri də bilirsiniz, ölçülərinə görə dəyişir. Mən ümumiyyətlə tez-tez dəyişirəm taxta qaşıqları. Bunları xanımlar sizlər üçün istifadə edəcəm, yəni çəkiliş zamanı istifadə etmək üçün alıram bunları. Çəkiliş zamanı məncə çox özən göstərməliyik. Bunlar da var xanımlar, bu ölçüdə olanlar. Bilmədim harda istifadə etmək olar, ona görə almadım. Əslində mən sevirəm hər ölçüdə yəni almağı. Məndə daha kiçik ölçüdə olanlar var. Görmüşsünüz videolarımda ədviyyatları götürmək üçün istifadə edirəm. Bu üç ölçüdə olanı götürdüm. Bıçaqlarım çoxdur evdə, ancaq mənim əlimə yatmırlar. Biraz da kürt alıblar, uşaqlara deyirəm aparın itildin. Aparırlar hər zaman xanımlar. Bilmirəm də haradasa var da kənddə orada itildirlər. Uşaqlar unudurlar. Üç ölçüdə götürəcəm. Fərqli qiymətlərdir, fərqli ölçülərdir. Yenə də bunları sizlər üçün çəkiliş zamanı istifadə edəcəm. Ət doğradığım zaman, nə bilim, soğan, kartoşka doğradığım zaman istifadə edəcəm. Bunu çox bəyəndim. Ancaq çəhrayı rəngində yox idi, mən çəhrayı sevirəm. Qiymətlər fərqlidir xanımlar. Tutacaqlarında fərq var. Aralarında, yəni qiymət fərqləri də var. Ona görə digərini götürürəm ki, yəni bu hər rənglə gedir. Sonra çəhrayı rəng gələndə gəlib alaram. Bir manatdan çox fərq var aralarında. Bunu götürdüm. Bunu çox bəyəndim əslində xanımlar, ancaq keyfiyyət xoşuma gəlmədi, götürmədim. Pirajki, yəni qızartdığımız zaman, ponçiklər qızartdığımız zaman belə tutacağı var, tutur, yəni yağı süzür. Keyfiyyətini sevmədim, almadım. Bu şişə qabları xanımlar mən heç bəyənmirəm. Yəni kümlər alıb salından istifadə etsinlər. Niyə bəyənmirəm? Çox ağırdılar. Səhv etmirəmsə İranında bunlar. Çox ağırdılar, həm də yaxından kobuddular. Belə şəffaf deyil. Rənglər şəffaf deyil belə. Bu göyümtül rəngdədir. Çox ağırdır. Yəni dolablarda onu istifadə etmək məncə olmaz. Bu qabları çox bəyəndim. Başqa vaxt inşallah alaram. İndi daha vacib olanları aldım. Yəni alış-veriş üçün çıxmamışdım evdən. Sadəcə elə yolum düşdü. Elə maşlağa molada getdim. Bu qabları çox bəyənirəm xanımlar. Çay süfrəsi zamanı şirniyyatlar, balaca şirniyyatlar, şirnilər, yəni içərisinə yığmaq olar. Bunların ayaqlıları da olur, ancaq mən belələrini daha çox sevirəm, yəni stolun üzərində rahat olması üçün. Burada xanımlar mənə yəni izah etdilər ki, Paşa Bahçənin dəmallarının, yəni məhsullarının içərisində fərq var, daha keyfiyyətlisi. Daha məsəl üçün keyfiyyətsizi, bu qırmızı qapaqlı balaca ədviyyat qabları ki var, hamımız alırıq istifadə edirik. Xanımlar dedilər ki, al marketdə 50 qəpikdir, mən 1 manat alırdım buradan, indi 80 qəpikdir. Xanımlar deyirlər ki, Paşa Bahçənin yaxşı yəni, malları belə deyə də 3-4 manatdan aşağı olmur. Bu 80 qəpik, 50 qəpiksə, deməli, daha keyfiyyətsizdir də, yəni. Daha keyfiyyətləri daha şəffaf olur, daha incə, zərif olur. Bu qablar yaxşıdır.
Bu kofe fincanlarından, çaşkalarından da hoşum gəlir. Bunlardan da alıram. Baha da deyirlər xanımlar, 1 manatadır. Balacadır da, yəni kofeni biraz böyük stakanda içəndə dadı olmur. Bu mak kofelər, hazır kofelər ki alırıq. Belə balaca fincanlarda, çaşkalarda daha dadlı olur. Artıq evdəyim xanımlar, gəlmişəm. Bir neçə videomu səssiz çəkdim xanımlar. Böyük oğlum evdədir. Bəzi xanımlar yazdılar, soruşdular ki, niyə səssiz çəkirsiniz? Yəni səssiz səsli çəkin. Bəzi xanımlar yazdılar ki, belə daha gözəldir səssiz videolar. Bəyənirik, ancaq ki, sərgənizi, təmizliyinizi, videolarınızı bəyənirik. Ancaq üst sözü çox təkrar edirsiniz. Ona görə belə daha yaxşıdır. Hörmətlə qarşılayıram. İzləyəcəm də. Əsas odur ki, mənim təmizliyimi bəyənir. Ancaq bəzi xanımlar da yazdılar ki, yox, səsli çəkin. Xanımlar, böyük oğlum evdədir. Bir həftə olur evdədir. Xəstələnib, güclü soyuq dəyməsi var. Həmin xanımları yazdım. Evdə müalicə alır. 3 gün ard-arda təcil yardım çağırdıq. Qızdırma. Əvvəl qorxduq, bəlkə kar olmadı, ancaq şükür Allaha görür. Yəni, ona görə səssiz çəkdim. Yəni, səsimi sonradan da yaza bilmədim, imkan eləyə bilmədim. Ancaq indi alış-veriş videosudur. Düşündüm ki, yəni, səsli çəkməsəm, yəni, heç nə anlada bilməzsə. Ona görə yavaş-yavaş danışıram, xanımlar. Xanımlar, bunlar fincanlardır, çaşqalardır belə deyək, kofi içmək üçün. Hər iki tərəfində bu cür yazıları var. Çox xoşuma gəlir. Yəni, elə baxa da deyil, 1 manata. 1 manatadır, xanımlar. 6 ədəd aldım. Burada asılqandan asmaq istəyirəm. O qırmızı çaşqalar artıq gözlərimi yordu. Həm də bunlar balacadır. Kofeni bunlarda içmək daha yaxşıdır, xanımlar. Yaxından da göstərim, görüm. Yəni, buna oxşar məndə var. Göstərərəm indi sizə. Bu cür balaca. Yəni, kofeni biz daha çox, bunda bir tərəfdədir, gülü. Kofeni daha çox biz bunda içirdik. Yəni, bu cür balaca çaşqalar yaxşıdır. 6 ədəd, 1-1 manat. 6 manat da xanımlar. Sonra 2 saltik qaldım belə. İşlətməyə, 2 bişirmə kağızı aldım. Alış-verişdə unutmuşdum onları. Sonra xanımlar, bu asılqandır, bu güllərimi ki asıram, isti ki vurur, qaz sobasının yanına tez-tez qopururlar. 90 qəpiyə aldım. Sonra bu cür, orada videoda da göstərdim, gördünüz, digəri mənim daha çox xoşuma gəldi. O bundan baxaydı, o 2 manat neçə qəpiydi, bu neçədir, hə, bu 1 manat 30 qəpiyədir. Bu da yaxşıdır. Əslində, mən çəhrayı rəngdə istədim. Yox idi, ona görə bunu götürdüm. İnşallah çəhrayı rəng olanda onu da götürərəm. Xanım dedi, var idi, qurtardı. Sonra xanımlar, bıçaq aldım. Bıçaqlarım mənim evdə çoxdur, ancaq hamısı kört alıb. Ona görə aldım, 3 ədəd bıçaq aldım. Deməli, bir-birinə fərqli ölçülər də aldım. Bu ət doğramaq üçün 2 manat 50 qəpiyə. 2 manat 50 qəpiyə. Yəni belə böyüklüyü də yaxşıdır. 2 manat 50 qəpiyə. Sonra bir dənə bu cür aldım xanımlar.
qiymət xanımlar 1 manat 70 qəpiyə bu cürdür. Bir də biraz ondan balacı. Yəni biraz fərqlidir. Biraz fərqlidirlər. Bu 1.70-ə, o böyük 2.50-yə, bu isə xanımlar 2 manata. 2 manata çox iti bıçaqlardır. Sonra belə şirniyyatlar bişirdiyim zaman kəsməyə, kesinti və mütəkkələri bişirdiyim zaman pizza kəsdiyimiz alətlə kəsirdim. Yəni belə balaca yoxum idi. Bu neçiyyat xanımlar 1 manat 20 qəpiyə. 1 manat 20 qəpiyə. Sonra xanımlar taxta qaşıqlar haqqında biraz danışmaq istəyirəm. Bəzən xanımlar, bəzi izləyicilər səmimiyyətlə səmimiyyətsizliyi xanımlar qarışdırırlar. Tutaq ki, mən qara qaşıqla, qaralmış taxta qaşıqla bir yemək bişirib, yəni video paylaşsam, o zaman belə çıxır ki, mən səmimi oluram. Ancaq təmiz qaşıqlarla, yəni sizin qarşınıza çıxıramsa, səmiyyətsiz oluram. Xeyr, mən elə düşünmürəm. Yara bandı bağladım xanımlar, bu çox-çox itiydi, əlimə dəydi, kəsdim. Onu demək istəyirəm xanımlar, bəzən deyirlər ki, kameraya görə belə edirsiniz, belə göstərirsiniz. Xeyr, kim necədir, elə yəni kamera qasılığı necədir, kamera önündə də elədir. Uzun bir müddət insan olmadığı kimi, yəni özünü göstərə bilməz, davam edə bilməz. Bu insan təbii ki, yorar. Ancaq elə şeylər var ki, bəli. Videoya görə, kameraya çəkdiyimizə görə daha çox özən göstərməliyik. Bu da yəni səmimi və ya səmiyyəsiz olmağımız anlamına gəlmir. Bu bizim işimizə məsuliyyətli yanaşmağımızdan irəli gəlir. Məsələn, mən bunu dəfələrlə qeyd etmişəm, yenə qeyd edirəm. Biz evdə olduğumuz geyimlə, libasla, nədən qonaq gedəndə həmin libası geyimirik, nədən toya, hər hansı bir qonaqlığa, məclisə getdiyimiz zaman evdə geyindiyimiz libasla gedmirik. Çünki məsuliyyət hiss edirik. Düz indi bəzi xanımlar var, müəyyən qədər pul verirlər, hər hansı bir çətinliklə bir geyim alırlar, ikinci toya geyimirlər, evlərində söz-söhbət, o başqa bir mövzudur. Yəni, biz hamımız ev geyimi ilə qonaq getmirik, toya, məclisə getmirik. Onda səmimi olaq da, evdə necə isə elə məclislərə də elə gedək. Olmasaq, biz yəni bir məsuliyyət hiss eləməliyik, insanların qarşısına çıxırıq, insanlar içərisinə çıxırıq. Eləcə də biz, yəni kanal sahibləri, mən düşünürəm ki, kamera arxasında qara qaşıqla da istifadə edə bilərik. Ancaq kamera önündə olmaz. Çünki hətta mənim qaşıqlarım elə də qara deyil, xanımlar. Mən evdən gec-gec çıxıram. Keçən dəfə alış-verişə getdiyim zaman unutdum. İnanın ki, mən kompleks yaşayaraq bu qaşıqdan istifadə edirdim. Keçən dəfə püre bişirdim, paylaşdım, qulyaş, sonra mərcusubu. Bunlardan istifadə etdim. Yəni, mən böyük kompleks yaşayaraq istifadə etdim. Əslində, mən bunları vaxtı-vaxtında sodalı suda, sirkəli suda qaynadıram, yuram. Əvvəlki ağlığı əldə edə bilməsəm də, gigiyenik baxımından bilirəm ki, yəni, təmizdir, bakteriya yoxdur, mikrob yoxdur. Çünki xanımlar, bunlar taxtadılar. Yəni, yağı, qalıntıları, yemək qalıntılarını canına çəkirlər və bakteriya yığınağı deyə bilərik bunlara. Ona görə də vaxtı-vaxtında bunları sudanı sirkəli suda qaynadın. Düzdür, qaynadırıq, rahat oluruq ki, təmizdir. Bunu özümüz üçün istifadə edə bilərik. Ancaq kamera önünə bununla mən çıxa bilmərəm. Məcburiyyətdən çıxdım. Çünki görüntü də çox önəmlidir. Baxan izləyici bu çox pis, yəni görünür. Artıq hər bir şey arxada qalır. Göstərdiyin hər bir yaxşı şey bunun arxasında qalır. Ona görə də bəli, kamera önünə daha çox yəni özən göstərməliyik işlərimizdə. Valla xanımlar var ki, 100 dəfə bundan yəni qaralmış halda qaşıqlardan istifadə edirlər. Yəni onların özgüvənlərinə heyranam və səmimi olduqlarını etiraf edirlər. Xeyr, o səmimiyyətlə əlaqəsi yoxdur. Yenə də deyirəm, mən tez-tez dəyişirəm. Daha çox qaralanda artıq mən atıram onları. Bunları atmıram, istifadə edirəm. Ancaq kamera önündə düzgün deyil. Ona görə aldım xanımlar, biraz çox danışdım. 1 manat 40 qəpiyə bunu. Bunun qiyməti bilmirəm düşür.
1.90 idi. Böyük idi bu, 1.90 idi. İzlədinizsə əgər göstərmişəm. Bu da 1 manat 40 qəpikdir. Yəni fərqli-fərqli. İnşallah sizin qarşınızda bunlarla yəni yemək bişirərəm, sizə göstərərəm. Çünki bizim borcumuzdur, sizin göz zövqünüzü oxşamalıyıq, sizi motivasiya etməliyik, yəni qara qaşıqlarla olmaz. Səmimiyyətlə, səmimiyyətsizliklə də yaxından uzaqdan əlaqəsi yoxdur. Bəzən deyirlər ki, siz iradları qəbul etmirsiniz. Mən səmimi şəkildə mənə olunan iradları, yəni mən qəbul edirəm. İki yəni video bundan öncə, bir neçə gün bundan öncə xanımlar, yəni, deməli, tozsoranmamışdan öncə evdə yəni tozları aldığımı, tozsoranlıqdan sonra aldığımı göstərdim və döşəməni evi tozsoranladım, döşəməni sildim. Mən bunu tez-tez dəyişirəm, videolarımda da hər zaman qeyd edirəm, paspas deyirik də paspasın bu hissəsini. Ancaq yadımdan çıxmışdı, alış-veriş etdiyim zaman almamışdım. Hətta istədim ki, o hissəni çəkməyim kameraya. Sonra düşündüm ki, olmaz. Toz soranlamışam, toz soranlandıqdan öncə sonra tozları aldığımı göstərirəm. Döşəməni silməyi göstərməsəm düzgün olmaz. Yenə də mən böyük yəni, kompleks yaşayaraq mən döşəməni sildim. Yəni, qaralmışdı. Mən onu domestoslu suda istadıram, yəni bir neçə dəfələrlə istatdıqdan, yuduqdan sonra təbii ki, rəngi boğulur, əvvəlki ağlıq əldə edə bilmirik. Kameranın önünə də o cür çıxmaq düzgün deyil. Mən o cür çıxdım məcburiyyətdən, öylə də qara deyildi, yəni mən bəyənmədim şəxsən özümü. Bir daimi izləyicim var, gözəl xanımdır. Çox gözəl, hər zaman müsbət rəylər yazan xanımdır. Bəyənərək məni izləyir. Səhv etmirəmsə Çiçək xanımdır adı. Hətta mənə mamaşa deyə yazır rəyləri, müraciət edir. O xanım yazdı ki, bəs kameradan mı elə görünür, yoxsa inanmıram, siz yəni, o cür qaralmış halda yəni, istifadə etməzsiniz. Mən sevərək həmin xanımın iradını qəbul etdim, çünki onun səmimiyyətinə inandım. Sonra xanımlar deyirlər, qəbul etmirsiniz. Çox sevərək qəbul etdim və rəyim də orada yəni, durur videonun rəy bölməsində. Yəni, xanım düz deyirdi. Olmaz, kamera önündə olmaz. Ona görə xanımlar alış-veriş zamanı aldım, tez-tez alıram, mən bunu dəyişirəm. Yenə də mən onu xanımlar atmayacağım, mən onu yenə də evdə istifadə edəcəm. Çünki 2-3 dəfə sildikdən sonra bu cür ağ rəydə olan da rəngi tüngləşir. Mən onu evimdə istifadə edəcəm. Müəyyən müddətdən sonra atıram. Ancaq kamera önünə olmaz. Yenə deyirəm, bunun səmimiyyətlə, səmimiyyətsizliklə əlaqəsi yoxdur. Biz insanların qarşısına çıxırıq. Biz özümüzü nümunəvi göstərməliyik. İnsanlar bizdən nəyisə götürməlidir. Olmaz. Göründü çox önəmlidir. İnşallah bu çəkim zamanı bunlardan sizin üçün istifadə edəcəm. Bu da belə xanımlar. Bunlar da Paşa Bahçəlindəndir. Görürsünüz Paşa Bahçəlindəndir. Qiymətini də göstərdim sizə. Deməli, 3 ədəd böyükdən aldım xanımlar, 1 ədəd balacadan. Bu limon lağıdır, limon üçündür. Bunun da qiymətini göstərim sizə. Ola bilər xanımlar videonu yarıdan baxarlar. Əslində, məndə görmüşsünüz, bu limon qabından var, amma belə ayaqlıdır. Düzdür, görüntü olaraq yaxşı görünür ayaqlı olanlar belə də, ancaq stolun üzərində bu cür daha rahatdır. Eynən bundandır xanımlar, ancaq o məndə ayaqlıdır. Onu mən neftçilərdən Hobbikitçə mağazasından almışdım 2 il öncə 6 manat 50 qəpik. Bu cür xanımlar çay süfrəsində, yəni bu cür çox gözəl görünürlər. Yaxından da göstərəcəm sizə. Yəni, hündürlüyü də var, dərinliyi də var. Balaca şirniyyatlardan, məsəl üçün, Rafaello konfeti yığmaq olar içərisində. Hər hansı bir balaca da şirnilərdən, şirniyyatlardan yığmaq olar. Bu qapda da, yəni, limon. Əslində, bundan yenə qeyd edirəm, məndə var. Bunlarla uyğun gəlməyəcəkdir, o ayaqlıdır belə. Onların uyğun gəlməyəcəkdir, ona görə bunu da aldım. Yaxından da göstərim sizə.
Xanımlar, bu cür balaca ölçüdə olanın, yəni bu limon qabıdır da biləsiniz. Ancaq şirniyyat üçün olanların burası hündürdür. Bu qablardakı kimi. Belə hündürdür. Bu cür düz olanlar limon üçündür. Yaxından da göstərim sizə. Görsünüz xanımlar, dərinliyi də yaxşıdır. İnşallah bugün Rafaella konfeti hazırlayacağım. Yani bu videomda çatdırmaram. Sabah o bir gün paylaştığım zaman yani içerisine yığaram, görersiniz. Xanımlar, diğer limon qabımı da getirdim, size göstereyim. Bu da Paşa Bahçanındır. Bunu 2 yıl önce 6 manat 50 qəpiyə almışam. Yani formasına göre de qiyməti dəyişir de xanımlar. Görürsünüz, bu səhv etmirəmsə 2 manat 35 qəpikdir. Bu 2 manat 35 qəpikdir bu. Amma indi qiymətlər yenib də xanımlar. Mən bunu 2 il öncə almışdım 6 manat 50 qəpiyə. Görürsünüz, bunun da yəni forması çox gözəldir. Ancaq bundan istifadə etmək üçün gərək bu şirniyyat qablarında bu cür hündür olanlar ola. Ancaq stolun üzərində bu cür rahatdır deyə mən elə aldım. Hər halda qiymətlər düşüb də bu 2.35, bu 6.50. Paşa Bahçanındır, hər biri Paşa Bahçanındır. Xanımlar, mən sizinlə sağollaşıb videomu sonlandırmaq istəyirəm. Video çox uzun olmasın deyə, yəni başqa bir çəkdiyim videolar əslində var. Montaj etməyəcəm, onda video çox uzun olacaq. Artıq bu video 20 dəqiqəni keçib. Ona görə də burada videomu sonlandırıram. Sağ olun xanımlar, Allah amanında qalın. İnşallah yeni videolarda görüşürüz.